səhv etməmsə Qurban Qurbanov jurnalistlərə açıqlama verib Qarabağın Bakı ilə yoxlama görüşündən sonra özü də bildirib ki, belə bir futbolçunun adı onun transfer siyahısında olmayıb. Gözlənilən idi. Çünki Qurban Qurbanov özü hücumçudur və hücumçu seçimində indiyə kimi görmüşük ki, çox həssas yanaşır. Bəli, Qarabağın oyun üslubu, Qarabağın oyun fəlsəfəsinə uyğun tip hücumçu deyil olmadığına görə sadəcə ona görə bu dəfə inandırıcı idi ki, keçən ildə Lafertinin Qarabağa keçidi haqqında xəbərlər dolaşmağa başladı, transfer xəbərləri, dezinformasiyaları yayılmışdı. Bu ildə baş verdi və xüsusən də onun özünün açıqlamasından sonra, yəni etiraz eləmirəm, daha doğrusu sevinəcəydim, mən elə biləm ki, Qarabağa gəlməklə. Sanki özü istəyir, ancaq klubu bəli, çünki Qarabağ daimi artıq Avropa Liqasında qrup mərhələsində oynayır və bu il Çempionlar Liqasının qrup mərhələsində düşmək şansı var və bu oyunçu da dərk edir ki, bu böyük bir yarışdır. İngiltərənin ortabab klublarında oynayıb ora düşmək, o liqaların qrup mərhələsində düşmək daha çətindir, nəinki Qarabağ vasitəsilə ora düşmək mümkün idi. Bəlkə sırf bu amilə görə bəlkə. Bu onu göstərir ki, futbolçunun hələ ki daha böyük iştahı olan müştərisi yoxdur. Yəni ki, daha böyük klublardan təklif almayır. Amma Qurban Qurbanovun açıqlamasından sonra mənə elə gəlir ki, bu məsələ artıq nöqtə qoymaq olar. Laferti yox, digər üslubda bir hücumçu yəqin ki, Qarabağa gələcək və gələcək deyəndə ki, mütləq artıq lazımdır. Və yeri gəlmişkən sözü, fikirləri bir yadında saxla, çünki növbəti xəbərimiz elə məhz Qarabağın transfer fəaliyyəti ilə bağlıdır. Qarabağ hələ ki, transferdə o qədər də fəal deyil və növbəti xəbər məhz Michelin hələ ki, yerli oyuncularını komandada daha çox saxlamaqla məşğuldur və klubun rəsmi saytının verdiyi məlumata görə uzun danışıqlardan, doğrudan da bir qədər çətin getdi Michelinlə danışıqlar. Mənə gəlir ki, burada yəqin ki, müəyyən qədər maliyyə amillərinin də rolu oynayıb. Ola bilsin ki, futbolçu daha çox maliyyə istəyib, maaşının artırılması istəyib. Hər halda klubla futbolçu arasında razılıq əldə olunub. Qurban Qurbanovun son müsahibəsində qeyd edib ki, Türkiyədə legioner limiti ilə bağlı qaydalarda dəyişiklik Azərbaycanın Avropadan legioner gətirməyinə, oyuncu gətirməyinə xeyli miqdarda çətinlik yaradır. Çünki Türkiyə bazarı açılıb, qiymət qalxıb, futbolçunun qiyməti, transfer qiyməti qalxıb. Belə də deyək ki, sən hansısa bir oyuncu ilə danışıq aparanda əvvəl bunun qiyməti tutalım deyək ki, rəqəm desək 5, indi artıq olub 7-8. Belədə də ehtiyatlı davranmağa çalışırlar. Çünki bilirsiniz, hər dəfə biz Qarabağın üstünə düşürük ki, transferlər çox edilməlidir, yaxşı transferlər edilməlidir daha doğrusu. Geri gəlmişkən bizim verilişin Facebook səhifəsində də ən çox elə bununla bağlı təbii istəyirlərdi. Və yaxşı ulduz oyuncu transfer etməsi gözlənilir. Tam təbii istəyirlərdi. Çünki azarkeşlər Qarabağdan uğur gözləyir və tam məntiqə uyğundur bu və həm də məntiqə uyğun odur ki, Qarabağdan daha yaxşı, daha keyfiyyətli oyunçular transfer edilməsini istəyirlər. Amma bilirsiniz, biraz klub istiqamətindən, tərəfdən də baxanda biraz qınamaq da olmur. Çünki Azərbaycan çempionatına qeyd elədik, 8 komanda var və gələn ildən də artıq Avrokuboklardan bağlı sistem dəyişilir və 3-cü tip ölkə, futbol ölkələri, Avropa ölkələri artıq Avropa Liqasında və Çempionlar Liqasında qrup mərhələsində düşməyə daha çətin olacaq. Reqlament ona aparır. Belə də Qarabağ təbii ki, ehtiyatı davranmağı mənə görə məntiq uyğundur. Niyə? Çox bahalı oyuncu alacaqsan, amma bilmirsən, qrup mərhələsində düşəcəksən, yoxsa yox. Yerli çempionat üçün ehtiyac yoxdur. Ehtiyac yoxdur bahalı oyunçulara. Belə rakursdan baxanda Qurbanovun, Qarabağ klubunun ehtiyatı davranmağını mən artıq məntiqli hesab edirəm. Çünki soyuq başla davranmağa çalışırlar. Bəli, kifayət qədər deyək ki, 1 milyon verib hücumçu aldılar, deyək təxmini. 2 deyək ki, müdafiəçi aldılar, 2 yarım müdafiəçi aldılar, sonra. Ona görə də bu işdə, bu istiqamətdə xüsusən bu il xeyli kifayət qədər də ehtiyatlı davranmaq lazımdır. Amma ehtiyatlı davranmaq baxımından yanaşırıq, klubu haqlı qazandırıq, amma Avrokuboklara da artıq kifayət qədər az vaxt qalıb. Yəni, sırf bu ildən danışsaq, yəni bu il hələ ki şans var. Özü də bu il Qarabağın yaxşı şansı var. Çox yaxşı şansı var. Yəni, bu bəlkə deyələ səpələnmişlər məsələsinə görə Qarabağın həm ikinci mərhələdə, üçüncü mərhələdə tarix boyu belə yaxşı şans olmayıb. Yəni, məhz bu ilə görə elə mən fikir verdim, Qurban Qurbanov sanki özü də çox qayğılıdır. Yəni, müsahibəsində nə qədər gülər üzlə bu sözləri desə də o hiss olunur, yəni öz sözlərindən hiss olunur ki, çətindir onlar üçün. Onlar hətta qeyd eləyib ki, gənclər bildiyini yadında bir for vardı, var idi, onunla maraqlanırdılar. Qeyd eləyib ki, 2 oyuncu ilə sanki razılaşa bilmədik, artıq danışmışdıq, son anda qiymət qalxdı. Qeyd elədiyimiz qiymət məsələsində. Yəni çətindir, klub üçün hal-hazırda futbolçu almaq çətindir, ancaq bir qədər də tez tərpənmək lazımdır. Çünki keçən ildə səfər məmsə Lüksemburg komandası ilə ikinci mərhələdə belə Qarabağ çətinlik çəkmişdir, yadındadırsa. Bu ildə istisna deyil ki, belə çətinlik ola bilər. Çünki Avropada artıq zəif rəqib yoxdur. Qarabağ 3 il, 3 dəfə Avropa Liqasının qrup mərhələsində oynayıb və bu büdcəyə kifayət qədər yaxşı məbləğ gəlməyi deməkdir. Ona görə də mən hesab edirəm ki, Qarabağ bu il risklər eləsə, daha çox oyuncu dəvət eləsə,
komandaya. Gələcəkdə uğursuzluq olsa belə azarkeşlər o komandanın klubu o qədər qınamayacaq. Çünki həm də komandanın klubun dolayısına belə deyək ki, yəni büdcəsinə də çox büdcəsi də çox sarsılmaz. Çünki həm də buradan gəlir də götürür. O gəlirdən 1 2 3 milyon ayırıb iddialı transferlər eləmək olar. Səhv etmirəm, hansı xəbər agentliklərindən biri yazmışdı ki, 3 milyon avro ayrılıb transfer. Çox gözəl məbləğdir. Əslində mən inanmıram buna, inanmıram ki, sənin o dediyin çünki klub rəhbərliyi məqamlar o bu xəbərin qarşısını kəsir ki, yəni sırf klubun elə tam bilinmir ki, oynayacaq, oynamayacaq. Klub rəhbərliyi belə 3 milyon avro xərcləyib Azərbaycan çempionatı üçün bu oyunçuları almağa nə gəlir? Tahir Gözəl də çempionatın son oyununda artıq Qarabağın çempionluğu, daha doğrusu çempionluğun rəsmiləşdiyi oyundan sonra açıqlamasında bildirmişdi ki, bu il Qurban baş məşqçi Qurban Qurbanov nə qədər istəsə biz büdcədən ayıracağıq. Bu çox xoş xəbərdir. Yəqin ki, bütün səlahiyyətlər yaxşıdır. Yəni bütün səlahiyyətlər bu mənada baş məşqçi Qurban Qurbanovdur. Bəli, ona görə də hesab edirəm ki, rəhbərlik də belə bir mövqedən artıq yanaşırsa və artıq dərk edirlərsə ki, son mövsümdür ki, qrup Çempionlar Liqasında qrup mərhələsində, yəni daha böyük imkanlar baxımından və təsnifatların əvvəllərə nisbətən daha zəif rəqiblərin düşməyə baxımından ki, yəni bu qədər böyük imkan açılıb. Bunun üçün bu imkana fövdə vermək olmaz. Kifayət qədər mən elə gəlir ki, riskə getməyə dəyər buyur. Bəli, eşidət yigidin yaraşığıdır, amma vaxt da gedir.